Salam hörmətli izləyicilərimiz, hamınızı xoş gördük. Bu günləri hardayıq? Maçdağa qəsəbəsi, Natarusun arxası. Əsas yoldan, Qlavna magistral yoldan hardasa 300-350 metr içəridə bağlı, bağçalı, gözəl bir şəxsi tikili bir evlə gəlmişəm sizi tanış eləməyə. Hörmətli izləyicilərimiz, evimiz hardasa 3 sotun içində inşa olunub. Təqribi olaraq evin içində, heyitin içində belə bir əldamı, 2 maşınlıq heyit, bax orada səliqəli şəkildə düzəlib orada maşın girmək üçün. Evimizin kombistilik sistemi tam quraşdırılmış hazır vəziyyətdə və mətbəx mebelidəki qalmaq şərti ilə. Gördüyünüz kimi evin hər tərəfinə keçməyi mümkündür. Yerdən 4 daş kürsülü və koridor sistemi ilə inşa olunan səliqəli, gözəl bir ev. Gəl. Dəyərli izləyicilərimiz, girişdə, sağ tərəfdə belə bir geniş evimizin sanuzel hissəsi. Girişdə, sağ tərəfdə belə bir yataq otağı. Evimizin zalını təqdim elə zəhmət olmasa izləyicilərimizə. Və evimizin geniş, beləncədə evimizin geniş ailə yataq otağı və tam təmirli, bütün xanımların sevdiyi yer, evimizin mətbəxi. Gördüyünüz kimi çox səliqəli, gözəl mətbəxi var evimizin, dəyərli izləyicilərimiz. Ölçülər də genişdir. Maşallah olsun. Otaqlar hamısı genişdir. Yəni kiçik otaq yoxdur. Hətta sanuzel belə geniş ölçülərdədir. Dəyərli izləyicilərimiz, evimizin sənədi kupça, paket, çıxarış. Alan adam rahat şəkildə qeydiyyata düşə bilir və ipotekaya da yararlıdır. Evimizdə qalan şeyləri deyirəm sizə. Gördüyünüz kimi mətbəx mebeli, beləncə şeylər qalmaq şərti iləndir və kombistilik sistemi tam quraşdırılmış hazır vəziyyətdə. Evimizin qiyməti, dəyərli izləyicilərimiz, evimiz ilk olaraq 70.000 manatdan təklif olunur. Amma real alıcıya həqiqətən gözəl bir endirim mümkündür. Gözəl bir endirim edəcək Allahın köməyi ilə. Gəlin baxın, gözəl bir evdir, səliqəli bir evdir. İnşallah yaşayın huzur içində, gözəl bir evdir həqiqətən. Dəyərli izləyicilərimiz, nömrələrimi qeyd edin. 055 925 2600 və 055 752 6600. Əlinizdə obyektiniz, eviniz varsa, satmaq üçün bizə müraciət edə bilərsiniz. Çəkilişlərimiz tam pulsuz şəkildə aparılır. Nömrələrim də var. WhatsApplar da aktivdir. İnşallah zənglərimizi gözləyirik. Sağ olun, var olun. İnşallah görüşərik. Sağ olun.